Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcül bəlağa. İman 4 dirək üzərində möhkəmlənib. Səbir və dözümlülük, yəqinlik və inam, ədalət və insaf, cihad və çalışqanlıq. Səbir 4 növdür. Arzu, qorxu, fərhiskarlıq və intizar çəkmə. Buna görə də cənnət arzusu olan kəs Nəfsî istəkləri unudar və onlara göz yumar. Dünyada fərhəskar olan kəs qəm-güssəni yüngül sayar. Ölüm intizarında olan kəs yaxşı və xeyirxah işlərə tələsər. Yəqin də dörd növdür. Zirəkcəsinə göz açıqlıq, həqiqətlərə çatmaq, başqalarından ibrət götürmək və keçmişlərin yolu. Zirəkcəsinə göz açığı olana düz yol aşkar olar. Hikmət və düz yol aşkar olan kimsə müxtəlif hadisələrdən ibrət götürməyi öyrənər. İbrət götürməyi öyrənən kəs keçmişlərin arasında olmuş şəxsə bənziyir. Ədalət də dörd növdür. Düzgün olmaq üçün diqqətlilik, elmin həqiqətinə çatmaq, yaxşı hökm çıxarmaq və dözümlülüyü möhkəm saxlamaq. Buna görə də şəxs diqqət edərək düzgün başa düşsə Elmin həqiqətinə əldə edər. Elmin həqiqətinə əldə edən kəs din qaydalarına əsasında hökm çıxarar. Səbirli və dözümlü olan kəs isə öz işində səhlənkarlığ etməz və xalq arasında yaxşı adla yaşayır. Cihad da 4 növdür. Yaxşılıqlara əmr etmək, pisliklərdən çəkindirmək, danışıqda düzlük və pis əməl sahibləri ilə düşmənçilik. Görəliklə, hər kim yaxşı işlərə əmr etsə möminlərə qoşularaq onlara gücləndirib pis işləri qadağan edən kəs münafıq və ikiüzlülərin burunlarını torpağa sürürüb danışığında düz olan kəs boynunda olan şeyi yerinə yetirib kim pis əməl sahibləri ilə düşmənçilik etsə və Allaha görə qəzəblənsə Allah da ona görə qəzəblənər və qiyamət günü onu şad edər küfrdə dörd sütun üzərində dayanıb dərininə getmək inadkarlıq və çəkişmək etmək, haqqdan əl çəkmək, düşmənçilik və haqqa tabe olmamaq. Dərinə gedən kəs düz yola ayaq basmayıb. Naadanlıq üzündən çox inətkarlılıq göstərib, çəkişməyə düşən şəxsin haqqa qarşı kör olması həmişəlikdir. Haqqdan əl götürən şəxsin yanında yaxşılıq pislik, pislik isə yaxşılıq olar və o azğınlıq sərxoçluğu ilə məst olar. Düşmənçilik edərək Haqiqət abə olmayan kəsin yolları çətinləşər, işi ağırlaşar və çıxmaq yolu daralar. Şək də 4 növdür: sözgüləşdirmək, qorxmaq, sərkərdanlıq və təslim olmaq. Mübahisə və sözgüləşdirməyi özünün adət etmiş kəsin gecəsi gündüz olmaz. Qarşısındakı şeyin qorxotduğu kəs arxıya qaydar. Kim şübhə içərisində avara və sərkərdan qalsa Şeytanların ayaqları onu taptaq edər. Dünya və axirəti məhv etməyə təsdim olan kəs dünya və axirətdə məhv olar. Dünya əhli yuxuda olduğu halda aparılan karvan kimidir. Dostları əldən vermək qurbətdir. Azı bağışlamaqdan utanma. Çünki ümidsiz qoymaq ondan da azdır. İffət yoxsul və kasıvın zinət və bəzəyi Şükür etmek ise varlığının yaraşığıdır.